ABŞ prezidenti Donald Trump 2024-cü ilin yazında Nümayəndələr Palatasında qəbul edilən TikTok'un Çinin ByteDance şirkətindən ayrılmayacağı təqdirdə platformanın ölkə bazarında fəaliyyətinin bloklanmasını nəzərdə tutan qanunun icrasını növbəti dəfə təxirə salıb. Sentyabrın ortalarında Trump Çin tərəfi ilə TikTok'un satışı ilə bağlı razılaşmanın əldə olunduğunu elan etmişdi. Sərəncamın imzalanması göstərir ki, Trump administrasiyası TikTok'un sahibləri tərəfindən şirkətin satışı ilə bağlı irəliləyiş əldə edib. Prezident Donald Trump TikTok'un Amerika Birləşmiş Ştatlarının nəzarətinə keçməsini nəzərdə tutan müqavilə ilə bağlı platformanın ölkə ərazisində fəaliyyətini qadağan edən qanunun icrasını yanvarın 20-sinədək təxirə salınması üçün sərəncam imzalayıb. Sözügedən müqavilə ilə Çinin ByteDance şirkətinə məxsus TikTok platforması Amerika korporasiyalarının nəzarətinə keçəcək və bununla da məlumatların qorunması və milli təhlükəsizlik tədbirlərinə riayət etməklə Birləşmiş Ştatlarda fəaliyyətini davam etdirə biləcək. Donald Trump bildirib ki, Çinin sədri Xi Jinping də onların bu planlarını təsdiqləyib. Mən sədr Jinping ilə danışdım. Yaxşı söhbətimiz oldu. Biz başqa şeylər haqqında da danışdıq. Ona TikTok haqqında planlarımızdan bəhs etdim. O da mənə davam edin dedi. Vitse-prezident J.D. Vance isə yeni Amerikanın nəzarətinə keçəcək şirkətin təqribən 14 milyard dollar dəyərində qiymətləndiriləcəyini və bu məbləğin bəzi analitiklərin hesablamalarından xeyli aşağı olacağını bildirib. Müqavilə bütün Amerikalı istifadəçilərin məlumatlarının Birləşmiş Ştatların Oracle şirkəti tərəfindən idarə olunan bulud məlumatlar bazasında saxlanmasını və TikTok'un alqoritminin ByteDance'in nəzarətindən kənarda yenidən hazırlanaraq ABŞ-də fəaliyyət göstərməsini nəzərdə tutur. Artıq TikTok'un ABŞ-dəki aktivlərinin 7 nəfəri idarə heyəti tərəfindən idarə ediləcəyi də məlumdur. Platformanın hazırki sahibi ByteDance bir üzv təyin edə və səhmlərin 20%-dən azını özündə saxlaya biləcək. Rövşən Əliyev, Fidan Səfər, Space xəbər.